Dövlət proqramına uyğun olaraq Ağcabədi rayonunun Şahmalar kəndində 59 abonentə təbii qazın verilməsi münasibəti ilə tədbir keçirilib. Tədbirdə Ağcabədi rayon icra hakimiyyətinin başçısının birinci müavini Rövşən Əhmədov çıxış edərək qeyd edib ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin çoxistiqamətli qayğısı sayəsində Azərbaycanın bütün bölgələrində olduğu kimi Ağcabədi rayonunda da inkişaf yüksək səviyyədə gedir. Əhalinin həyat şəraitinin yüksəldilməsi, maddi rifahının yaxşılaşdırılması üçün dövlətimiz tərəfindən xeyli işlər görülür və sürətlə başlayan inkişaf nəticəsində ölkəmiz lider ölkələr sırasında bayrağını qürurla dalğalandırır. Bunun da bariz nümunəsidir ki, bu gün Şahmallar kəndinə təbii qazın verilməsi təmin olunmuşdur. Kəndin bütün əhalisinin mavi yanacaq ilə təmin olunması bütün regionlarımızda dövlətimiz tərəfindən həyata keçirilən modern inkişaf və müasirləşmə imkanlarının sübutudur və əhaliyə dövlət qayğısının bariz nümunəsidir. Çıxışının sonunda Ağcabədi rayon icra hakimiyyətinin başçısının birinci müavini Rövşən Əhmədov Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə diqqət və qayğıya görə rayon əhalisi və ictimaiyyəti adından minnətdarlığını bildirmişdi. Tərtər Regional Qaz İstismar İdarəsinin rəisi Azər Abbasov çıxış edərək kəndə təbii qaz xəttinin çəkilişi ilə bağlı sakinləri təbrik etdi və işlərində uğurlar dilədi. Qurban Vidadoğlu, Novruz Vaqifoğlu, Ayşə Məmmədli, Dünya TV.